Salam, Hüseyin TV izleyicileri. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Deməli, daxili sərhəd qoşunlarının, Xudat sərhəd dəstəsinin qərargah rəisi Şahin Mirzəyev avtoqəza nəticəsində həyatını itirib. Bilirsiniz ki, dostlar, Azərbaycan Silahlı Qüvvələrində, istər də daxili sərhəd qoşunlarında keyfiyyətsiz maşınlar hələ də mövcuddur və qalmaqdadır. Və bu deməli UAZ maşını çox köhnə idi və Elçin Quliyevin milyonlarla deməli pul oğurlaması heç kimə sir deyil. Öz bağ evinin 200 hektar ərazisi var və o bağ evini də sizə çəkib göstərmişdik. Bunlar bizi beləcə məhv edirlər. Əlbəttə ki, milyonları, milyardları talayanda orduda köhnə texnika olmalıdır, köhnə avtomobillər olmalıdır, köhnə zirehli texnikalar olmalıdır, köhnə silahlar olmalıdır. Təbii, çünki milyardları Elçin Quliyev öz bağ evinə yatızdırıb, öz villasına yatızdırıb, offshore şirkətlərə yatızdırıb. Bəli, bizim bir dənə də polkovnikimiz qəza nəticəsində həyatını itirdi. Allah rəhmət eləsin deyirəm. Azərbaycan xalqı biz yatdıqca bizim başımıza bundan da ağır fəlakətlər gələcək.